Diktatorların axırı ölümlə bitir. İlham Əliyev bunu bilərək, Mehriban Əliyev bunu bilərək, xalqa bilərəkdən zülm eləyirlər. Bəli, çünki Rusiyada oturan paşaları deyib ki, bu xalqı yiyin, talıyın və qalanını da bizə göndərin. Və ona görə də bunlar xalqı yiyirlər də, talıyırlar da, Rusiyanın behini də verirlər, hələ bizim evladlarımızı şəhid deyirlər, qazı deyirlər. Amma öz evladları hardadır? Mehribanın yanında. Mehriban Əliyeva, dırnaq içində Azərbaycanın vitse-prezidenti. İlham Əliyevdən sonra ikinci şəxs. Bir dənə barmağını qatdalasın görək ki, bu vitse-prezident dırnaq içində yenə də bu vəzifəyə təyin olunandan sonra Azərbaycan xalqı üçün ya da Azərbaycan gəncləri üçün hansı irəliləyişlər eləyib, hansı işlər görüb? Heç bir iş görməyiblər. Bunlar Amerikadan boyun qalmaqdan başqa, Azərbaycanın pulunu Avropaya, Rusiyaya çıxartmaqdan başqa bir iş görmürlər. Mehriban Əliyeva, bilirsiniz ki, neçə dəfələrlə demişəm ki, ana deyil. Mehriban Əliyeva ana olsaydı, günləri hər bir şəhid anasının əlindən öpərdi. Qazilərin anasının əllərindən öpürdü. Qazilərimizi bu günləri müayinə edirdi, müalicə elətdirirdi. Əgər ana olsaydı, bu qadında analıq hissi ya olmayıb, ya olubsa da ölüb. Çünki bu qədər Azərbaycan gəncliyinə nifrət eləyən şəxs mən tanımıram. Mehriban Əliyeva həqiqətən də törətdiyi əməllərə görə cavab verməlidir. Mehriban Əliyeva Azərbaycanda məsul şəxsdir. Bəli, İlham Əliyevdən sonra ikinci insandır. İkinci şəxsdir ki, insanlar ona müraciət eləməlidir. Çünki ölkənin vitse prezidentidir. Amma vitse prezident gedir Lukaşenkoya verir, Putinə verir, nə bilmək, Fransanın keçmiş prezidenti Macrona verir. Pis mənada başa düşməyin, ha. O nə verir, mən deyə bilmərəm. Amma pul 100% verir. Ha, Lukaşenkoyanı deyə bilərəm ki, bəli, Berlində, oteldə nəsə verib, öz yüreğini verib. Ha, bu başqa məsələdir. Amma günləri, o pulları ki, o prezidentlərə ki, sən verirsən və o pullarla onlar öz ölkələrinə yatırım eləyirlər, hansı ki, o pullar Azərbaycan xalqının pullarıdır. Mehriban Əliyeva, niyə görə bu kasıb xalqa yardım eləmirsən? Niyə görə ölkədə iş yerləri açılmır? Hə? Başa düşdüyünə İlham Əliyev dibildi, imbesildi. Onu qoydu qırağa. Sən niyə iş görmürsən? Nə vaxta kimi bu mafiyanı quracaqsınız, onu quruzlayacaqsınız, bunu quruzlayacaqsınız, onu əmlakını əlindən alacaqsınız, paşa evləri böyüdəcəksiniz, holdinglərinizi böyüdəcəksiniz. Niyə? Bəs bu Azərbaycan balaları Azərbaycanlı deyirlər. Nədir? Neft Arif Paşa evindir deyə. Hə? Yoxsa o Anovundur? Adı da yadımdan çıxdı. Mehriban Əliyeva, sən həqiqətən də ana adına ləkəsən. Səndə analıq hissi yoxdur. Sən cinayətkarsan, sən qadın adına, yenə də deyirəm, ləkəsən. Çünki elədiyin əməllər, törətdiyin cinayətlər, bunların mütləq cavabını verməlisən. Mütləq. Çünki sənin kimi həyasız, abırsız, yalnız demokratik Azərbaycan cəmiyyəti qurulanda Azərbaycanın qadınlar adına həbsxanasında birinci koyka sənindir. Heç buna şübhən olmasın. İkinci koyka da olacaq Leylanın, Arzunun, o Nərgizin qızlarının. Axı, xalqı soğurursunuz. Siz soğurmağı yaxşı bacarırsınız, Mehriban Əliyeva. Sənin Nərgiz Paşayevan bacın yaxşı soğurursunuz. Bu xalqın qanını. Bəyənin və paylaşın. Hüseyin TV kanalına abunə olun ki, belə əslində quldur Əliyev rejimindən
hamımız birlikdə xilas ola bilərik.